Polis Akademiyası franşizasının ulduzu Marion Ramsey Los Angeles'te vefat edip. Bu arada Variety haber yayıp. Filmde utanacak kursant Laverne Cox rolünü canlandıran aktrisa tamaşaçıların yaddaşında ince sesi ile kalıp. 73 yaşlı aktrisanın ölüm sebebi hələ müəyyənləşdirilməyib. Lakin son vaxtlar xəstə olduğu məlumdur. Ramsey 1984-1989-cu illərdə yayımlanan Polis Akademiyası franşizasındakı rolundan sonra şöhrət qazanıb. Lakin bundan əvvəl də 1970-ci illərdə Broadway-də musiqili filmlərdə oynamaqla həmçinin televiziya layihələrində çəkilməklə uğurlu kariyera qurub. Polis Akademiyasından sonra aktrisa televiziya kariyerasına davam edib. Beverly Hills 90-210 və Gizli Agent McQueer seriallarında çəkilib. Həmçinin Adams ailəsi dizgi filmində Dee Holler səsləndirib.